hadisə və qanun, ictimai siyasi hüquq qəzetinin baş redaktorun birinci müavini Vüqar Fərlov, vətəndaş Xalqov Rəşad Naxırovunun yazdığı ərizəsinə əsasən çəkilişə gəlmişik. Ərizəsində qeyd etdiyi kimi, Xalqov Rəşad Naxırovunun qızı Xalqova Aysun 2012-ci il təvəllüdlüdür, andan gəlmə nit qüsurludur. Buyurun, özü təqdim edin. Xalqov Rəşad Naxırovudur. Bizim bu uşaq anadan gəlmə qüsurludur. Yəni, bu eksizlərin bir tayidir. Onun qardaşı yazmağı, oxumağı, hətta məktəbdə yəni, yaxşı şahid olmalıdır. Bunda o şeylər yoxdur, qalıb bu yerdə. Sağ olsunlar, bizim təhlisimizi aldılar. İndiyə qədər nə kimi bunu hara göstərmişsiniz, nə iləmişsiniz, nəfər malicəsini aradığını, nəsə olurmu? Bunu Atlas klinikasını apardıq, bunu beynini saldırdıq. Bunda nikt qüsurcu əşyalarındı, ondan sonra bizim malicəsini elədik, yenə də o dərmanlarla biz elədik, gözümüzü satmıyıq. Yani, davam edəmək. Elədiyiniz malicənin heç bir xeyri yoxdur buna? Yox. Bunu siz də özünü təqdim edin. Halqaba sevim. Aşının anasıyam. Uşaq anadan gəlmə yoxdur. 3 yaş.